Salam, bugünkü dərsimiz Newton qanunlarıdır. Ötən mövzularda qeyd etdik ki, mexanika əsas üç hissədən ibarətdir: kinematika, dinamika və statika. Kinematika haqqında ətraflı keçdik, indi isə keçək dinamikaya. Uşaqlar, dedi, dinamikada hərəkətin səbəbi araşdırılaraq öyrənilir. Məsələn, cisim nəyə görə bu təcili aldı, nəyə görə bu qədər yer dəyişmə etdi və s. Dinamikanın əsasını Newton üç qanunu təşkil edir. Newton birinci qanunun müxtəlif tərifləri var. Hamısı amma eyni məntiqə əsaslanır. Newton birinci qanunda deyilir ki, cismə başqa cisimlər təsir etmirsə və ya ona edilən təsir bir-birini tarazlaşdırırsa, o ya sükunətdə qalar, ya da düz xətli bərabər sürətli hərəkət edər. Uşaqlar, Newtonun qanunları hər yerdə ödənilmir. Sadəcə ətalət hesablama sistemində və yaxud da inersial hesablama sistemində ödənilir. Ətalət hesablama sistemi nədir? Həmin sistemə nəzərən, sərbəst cisim ya sükunətdə qalar, ya da düz xətti bərabər sürətdə hərəkət edər. Məsələn, təcillə hərəkət edən biz sistemi ətalət hesablama sistemi adlandıra bilmərik. Və yaxud testlərdə düşür ki, bərabər sürətdə hərəkət edən, məsələn, avtomobil küçənin başında dönür, baxın, istiqamətini dəyişir. Bunu da biz ətalət hesablama sistemi qəbul edə bilmərik həmin sistemi. Ətalətli nədir? Cismin başqa cisim təsir etmədikdə sürətini saxlama hadisəsində cismin ətalətliyi deyilir. Məsələn, bunu necə başa düşür? Tutaq ki, avtomobil, maşın və burada bir sərnişin var. Avtomobil sabit, məsələn, V bərabərdə 5 metr bölünsün saniyə sürətlə hərəkət edir. Birdən avtomobil sürətini 5 yox, artırsa V bərabərdə, məsələn, 10 metr bölünsün saniyə sürətlə hərəkət edirsə avtomobil, həmin anda avtomobildə olan sərnişin arxaya gedəcəkdir. Baxın, öz əvvəlki sürətini həmin anda saxlamağa malikdir. Və yaxud da bunu özünüz də müşahidə etmiş olarsınız. Avtobusda dayanırsınız, birdən avtobus hərəkət edirkən siz arxaya itələnəcəksiniz, arxaya gedəcəksiniz, düzdür. Baxın, sizin əvvəlki sürətiniz sıfır idi. Ona görə həmin anda avtomobil sürətini, avtobus hərəkətə başlayan anda siz əvvəlki sürətini saxlamağa hadisəsi cismi ətalətlidir. Ətalətliyin çox nümunə göstərmək olar. Cismin ətalətliyini xarakterizə edən kəmiyyətə kütlə deyilir. M hərfi ilə işarə olunur. Vahidi 1 kiloqramdır. Kütlə tərəzi adlanan cihazla ölçülür. Kütləni deyirik, sonra cismin gəlin həcmi və sıxlığını da deyim. Cismin sıxlığı, cismin həcmi riyaziyyat kursuna bildik ki, tərəfi, məsələn, 1 metr olan kubun həcmi, onun uzunu, eni və hündürlüyünə vururuq. Həcmin vahidi riyaziyyat kursuna bilirik, 1 metr kubdur. Gəlin baxaq sıxlığa. Sıxlıq, ro hərfi ilə işarə olunur. Rho bərabərdir M bölünsün V-yə. Vahid həcmə düşən cismin kütləsinə cismin sıxlığı deyilir. Baxın, V-ni yerinə 1 qoysaq, vahid həcmə düşən kütlə. Düzdür. Gəlin sıxlığın vahidini çıxardaq. Dedik, kütlənin vahidi 1 kiloqramdır. Həcmin vahidi metr kub. Onda sıxlığın vahidi 1 kiloqram bölünsün metr kubdur. Kütlə tərəzi adlanan cihazla ölçülür. Həcm, ixtiyari formalı cismin həcmi menzurka adlanan cihazla ölçülür. Onda cismin sıxlığını tərəzi və menzurkadan istifadə etməklə ölçmək olar. Uşaqlar, bəlk cisimlər və mayələrdə sıxlıq maddənin növündən asılıdır. Kütləsindən və həcmindən asılı deyildir. Qrafik şəkilində yazsa, ro, gəlin bura bəlk cisim və yaxud mayə. Kütlədən və həcmindən asılı deyildir. Rho bərabərdir, konstant. Amma qazlar üçün bunu deyə bilmərik. Çünki qazlar asan sıxlandır, asan həcmi dəyişəndir. Ona görə də qazların sıxlığı kütlədən və həcmindən asılıdır. Bunu necə başa düşək? Məsələn, kiçik flakonda olan ətirin 1 qramını biz otağa buraxsaq, həmin vaxtı ətir bütün otağı bürüyəcəkdir. Yəni, otağın bütün həcmini tutacaqdır. Halbuki flakonda kiçik bir yeri tutan ətir otağın bütün həcmini tutacaqdır. Baxın, gördünüz necə asanlıqla həcmini dəyişdi. Sizcə otaqda olan ətirin sıxlığı daha çoxdur, yoxsa flakonda olan? Yəni, hansı tündür sizcə? Əlbəttə ki, flakonda olan. Gördünüz, sıxlıq həcmdən asılı olaraq dəyişdi. Həmçinin kütlədən də asılı olaraq qazlarda həcm sıxlıq dəyişir. Amma bəlkə sizin və mayələrdə bunu deyə bilmərik. Məsələn, 1 litr suyun sıxlığı, bilir ki, suyun sıxlığı 1000-dir. 1 litr suyun sıxlığı da 1000-dir, 10 litr suyun sıxlığı da 1000-dir. Və yaxud, məsələn, 1 litr balın sıxlığı ilə 10 litr balın sıxlığı eynidir.
Cisimlər uşaqlar Newton qanunları demişkən, cisimlərin qarşılıqlı təsirini xarakterizə edən kəmiyyətə qüvvə deyilir. Qüvvə cismə təcil verən və ya onu deformasiya etdirən səbəbdir. Newton ikinci qanunda deyilir ki, cismin hərəkət təcili təcil ona təsir edən qüvvə ilə düz, cismin kütləsi ilə tərs mütənasibdir. Gəlin buradan qüvvəni tapsaq. F bərabərdir MA-ya. Qüvvə F hərfi də işarə olunur. Gəlin qüvvənin vahidini çıxartsaq. Kütlənin vahidi 1 kilogram. Təcilin vahidi metr bölünsün saniyənin kvadratı. Onda qüvvənin vahidi 1 kilogram metr bölünsün saniyənin kvadratı və yaxud da 1 newton qəbul olunur. Qüvvə dinamometr adlanan cihazla ölçülür. Dinamometrində bir neçə növ vardır. Əzilə qüvvəsini ölçən dinamometr, dartı qüvvəsini ölçən dinamometr və s. Uşaqlar, dedik qüvvə vektorial kəmiyyətdir və təcil istiqamətinə yönəlib. Vektorial kəmiyyət olduğundan əvəzləyici qüvvə anlayışı gəlir. Cismə tətbiq olunmuş qüvvələrin həndəsi cəminə əvəzləyici qüvvə deyilir. Gəlin bir neçə hala baxaq. Birinci hal. Bu bizim cisimimiz. Buna F1 qüvvəsi təsir edir. Həmin istiqamətdə bir dənə də F2 qüvvəsi təsir edir. F əvəzləyici bu halda bərabərdir. Əvəzləyici qüvvə qüvvələrin həndəsi cəminə bərabərdir. Onda F əvəzləyici bərabərdir. Yekun qüvvə F1 üstə gələ F2-yə. İkinci hala baxaq. Bu bizim cisimimiz. Cismə bu istiqamətdə F1 qüvvəsi, bu istiqamətdə F2 qüvvəsi təsir edir. Onda F əvəzləyici bərabərdir. Əks istiqamətdədir qüvvələr. Modulca F1 çıxaq F2 şəklində olacaqdır. Üçüncü hala baxaq. Qüvvələr hər hansı bir bucaq əmələ gətirir. Məsələn, F1 qüvvəmiz bu istiqamətdədir. F2 qüvvəsi bu istiqamətdə. Müəyyən alfa bucaq əmələ gətirir. Bu zaman əvəzləyici qüvvə bunu paralelograma tamamlasa, paralelogramın baxın bu diaqonalına bərabərdir. F əvəzləyici. Gəlin burada əvəzləyici qüvvəni tapaq. Baxın, əvəzləyici qüvvə budur. Bu vaxtda, baxın, bu halda biz kosinuslar teoremini tətbiq edə bilmərik. Çünki kosinuslar teoremində iki tərəf və onlar arasında qalan bucaq verilir. Biz üçüncü tərəfi tapırıq. Amma bizə burada bu tərəf lazım deyil. Baxın, bu diaqonal lazımdır. Onda biz nə edirik? F1 qüvvəsi olduğu kimi qalır. F2 qüvvəsini köçürdürük paralel bura. Baxın, onda bu F2 oldu. F1 və F2 əvəzləyicisi hansı olacaqdır? Baxın, bu qüvvə. Burada kosinuslar teoremini tətbiq edə bilərik. Bura alfadırsa, onda bu isə 180 dərəcə çıxaq alfa olacaqdır. Yazaq. F əvəzləyici bərabərdir. F1-in kvadratı üstə gəl, F2-nin kvadratı çıxaq. 2F1, F2 kosinus alfa, yəni 180 dərəcə çıxaq alfa. Düzdür, bucağımız 180 dərəcə çıxaq alfa. Bu da bərabərdir. Uşaqlar, riyaziyyatda bucaqların çevrilməsi mövzusunda kosinus 180 dərəcə çıxaq alfa nəyə bərabər idi? Bərabər idi, mənfi kosinus alfa düzdür, ikinci rübə düşürdü. Gəlin, kosinus 180 dərəcə çıxaq alfanın yerinə yazırıq, mənfi kosinus alfa. Bərabərdir, kök altda F1-in kvadratı üstə gəl, F2-nin kvadratı çıxaq, bir dənə də burada mənfi, ona görə üstə gəl. 2F1, F2 kosinus alfa olacaqdır. Demək ki, qüvvələr müəyyən bucaq təşkil edirsə, onun əvəzləyicisi, baxın, bu düsturdan istifadə olunur. Dördüncü halda, buranı silim, buradan yazım. Dördüncü halda qüvvələr bir-biri ilə 90 dərəcədir, yəni perpendikulyar təsir edirsə, onda F əvəzləyici bərabərdir. Kök altda F1-in kvadratı, üstə gəlir F2-nin kvadratı düzdür. Baxın, düz bucaqın diaqonalı 90 dərəcədir bura. Onda bura F1, F2-dir. Kök altda kvadratları cəminə bərabər olacaqdır. Sonra bunu silim. Uşaqlar, bir də testlərdə düşür ki, məsələn, qüvvələr bu istiqamətdədir. Belə, belə, belə qüvvələr təşkildir. Bunu əvəzləyisi, baxın, başlanğız və son nöqtələr birləşdə istiqamətlənmiş, baxın, istiqamətlənmiş vektor olacaqdır. Qüvvələr bütün bu 4 qüvvənin əvəzləyicisi. Sonra, Newton gəlin indi. Bir də deyim ki, qüvvə və sürət istiqaməti. Cismə əgər, məsələn, üfüqü səhətimizdir. Avtomobil müəyyən V0 sürəti ilə X0 istiqamətində hərəkət edir. Uşaqlar,
Bu cisme, bu avtomobile, mesela F kuvvesi bu istikamet təsir edirsə, yani sürat vektoru ile kuvvet vektoru əksinə yönelirsem, bu zaman avtomobil yavaşlayan hareket edecektir. Yox, eğer avtomobilimiz sürat vektoru, mesela x axı istikamette hareket edirsə, F kuvvesi de bu istikamette ise, yani sürat ve kuvvet eyni istikamette yönelirse, avtomobil yeniləşən hareket edecektir. Avtomobilə və yaxud da cismə təsir edən qüvvələrin əvəzləyicisi sıfıra bərabərdirsə, həmin cisim ya sükunətdə qalar, ya da düz xətlə bərabər sürətli hərəkət halını saxlayır. Əvəzləyici qüvvə cismə tətbiq olunan sabitdirsə, onda elə təcilimiz də sabitdir. Bu necə hərəkətdir? Bərabər təcilli hərəkətdir. Newtonun üçüncü qanunu. Newtonun üçüncü qanunu kısacası təsir əks təsirə bərabərdir. Tutaq ki, iki dənə cisimimizdir. Bu M1 kütləcisi, bu M2 kütləcisi. Buradan F1 qüvvəsi təsir edir. Bu cisim, baxın, bu cisim, bu cisim F1 qüvvəsi ilə təsir edir. Bunu gəlin burada çəkim. Baxın, bu cisim, bu cisimə müəyyən F1 qüvvəsi ilə təsir edir. M2 kütləcisi bu cismədə müəyyən F2 qüvvəsi ilə təsir edir. Newton 3-cü qanunda deyilir ki, təsir əks təsirə bərabərdir. Yəni, F1 bərabərdir mənfi F2-yə. Birinci cisim ikinci cismə hansı qüvvə ilə təsir edirsə, ikinci cisim də birinci cismə o qüvvə ilə təsir edir. F1 üçün yazsaq, bu M1 kütləcisi, bizim ana düsturumuz F bərabərdir ma. Newton ikinci qanununa alınan düstur. Bunu yaddan çıxarmırıq. F1 üçün yazsaq M1 A1 bərabərdir modulca. Yəni F1 modulca bərabərdir F2. Onda M1 A1 bərabərdir M2 A2 şəklində olacaqdır. Buradan A1'in A2'ye nisbəti bərabərdir M2'nin M1'e nisbəti. Demək, qarşılıqlı təsirdə olan cisimlər üçün təcil kütlə ilə tərs mütənasibdir. Həmçinin sürətlər də kütlə ilə qarşılıqlı təsirdə olan cisimlər üçün sürətlər də kütlə ilə tərs mütənasibdir. Bunu necə başa düşək? Tutaq ki, bizim velosipedimiz var və bir yük maşını. Bunlar toqquşur. Baxın, hərəkət edir. Təxmini belə. Bu velosipedçi və yük maşını. Bunlar toqquşur. Sonra müəyyən V sürəti ilə hərəkət edirlər. Düzdür? Sizcə hansı daha çox sürət alacaqdır? Velosiped yoxsa yük maşını? Əlbəttə ki, velosiped. Çünki onun kütləsi daha azdır. Buradan aydın olur ki, sürətlər qarşılıqlı təsirdə olan cisimlər üçün sürətlər kütlə ilə tərs mütənasibdir. V1-in V2 nisbəti bərabərdir M2-nin M1-ə nisbətinə. Uşaqlar, çevrə üzrə hərəkətdə dedik ki, mərkəzi qaçma təcili yaranır. Çevrə üzrə hərəkətdə mərkəzi qaçma təcili, həmçinin mərkəzi qaçma qüvvəsi yaranır. Mərkəzi qaçma qüvvəsi F bərabərdir MA-ya. Çevrə üzrə hərəkətdə təcilimiz nəyə bərabərdir? M vuraq təcil V kvadrata bölünsün R. Digər düsturu təcilimiz omega kvadratı R idi, düzdür? Onda M omega kvadratı R olacaq da sürət. Və yaxud period və tezliklə yazsaq, M 4 pi kvadratı bölünsün t kvadratı vuraq r. Tezliklə yazsaq m 4 pi kvadratı n kvadratı r. Həmçinin dövrlərin sayı üçün də yaza bilərik. Kürənin həcmi və sıxlığı. Bilirik ki, kürənin həcmi v bərabərdir 3'də 4 pi r kubudur. Düzdür? Onun kürənin kütləsi nəyə bərabər? Rho bərabərdir m bölü v idi. Düzdür? Onda buradan M nəyə bərabərdir? M bərabərdir rho V-yə. Kürə üçün kürənin kütləsi M bərabərdir rho, başlayayım, M bərabərdir rho V-yə. Bu nə bərabərdir? Rho vuraq kürənin həcmi 3'də 4 pi R kubu şəklində olacaqdır. Newton qanunlarında uşaqların ən çox çətinlik çəkdiyi bağlanmış cisimlər hərəkət edir. Gəlin baxaq. Birinci. Tərpənməz blokda asılan, bu bizim tərpənməz blokumuz. Hər hansı bir
M1 kütləli cisim asılı, buradan M2 kütləli cisim asılı. Fərz edək ki, M2 böyükdür M1-dən. Görək, burada nə baş verir? M2, M1 kütləli cisimdən ağırdır. Onda ip necə hərəkət edəcəkdir? Aşağı müəyyən A təcridinə. Bu hissə aşağı A təcridinə hərəkət edirsə, onda bu hissəni də yuxarı qaldıracaqdır. A təcridlə hərəkət edəcəkdir. Hər iki cismə aşağı ağırlıq qüvvəsi, bu cisim üçün M1J ağırlıq qüvvəsi, bu cisim üçün M2J ağırlıq qüvvəsi təsir edəcəkdir. İplər eynidir, onda T gərilmə qüvvəsi, burada da bərabər T gərilmə qüvvəsi. Nəyə görə gərilmə qüvvələri yuxarı yönəlir? Çünki ağırlıq aşağı olduğundan, ipi aşağı çəkdiyindən gərilmə qüvvəsi də bu istiqamətə yönələcəkdir. Aha, gəlin, hər iki cisim üçün, baxın, hər iki cisim üçün Newtonun ikinci qanunu yazsaq, təcil yuxarı yönəlir, demək ki, böyük qüvvə də bu istiqamətdədir. Onda T çıxaq M1J bərabərdir MA olacaqdır. Təcil aşağı yönəlib, demək ki, böyük qüvvə bu istiqamətdədir. M2J çıxaq, M1 adı burada, M2J çıxaq, T bərabərdir M2A-ya. Burada biz gərilmə qüvvəsini tapa bilərik, təcili də tapa bilərik. Gəlin burada təcili tapaq. Tərəf-tərəfə toplasaq, onda J çıxır mötərizə xaricinə, M2 çıxaq, M1 bərabərdir, A çıxır mötərizə xaricinə, M1 üstdə görə M2. Burada təcil bərabərdir. M2 çıxaq M1 bölək M1 üstə gələr M2 vıraq J şəklindədir. Baxın uşaqlar, kitablarda bu hazır düstur şəklində verilib. Mən hazır düsturun tərəfdarı deyiləm, çünki imtihan da ola bilər, həyəcandan yadınızdan çıxa bilər. Ona görə hər bir düsturu özümüz çıxarmağa bilməliyik. Hazır düsturda öyrənmək daha yaxşı, çünki zamana qənaət etmiş olarsınız, amma düsturu özümüz çıxardaqca hər dəfə təkrar edək ki, özümü çıxarda hazır düsturə ehtiyacımız qalmasın. Aha, təcilimizi tapdıq bu sistem üçün. Gəlin, gərilmə qüvvəsini tapaq. Məsələn, burada A-nın yerinə bu ifadəni yazsa, onda T çıxaq M1J bərabərdir. M1 A-nın yerinə bunu yazsa, M2 çıxaq M1. M1 üstə gələ M2 vuraq J-yə. Bu da M1-dir. Onda T nəyə bərabərdir? Keçirsə bu tərəfə. M1J üstə gələk, gəlin bunları da buraxılacaq, M1 üstə gələk M2, M1 kvadratı J, yox, dəqiqə, M1, M2J çıxaq, M1 kvadratı J, bu da bərabərdir, hamısını çıxartsaq yuxarı, M1 üstə gələk M2, M1 kvadratı J, üstə gələk M1, M2J, üstə gələk M1, M2J çıxar, buradan yazıram, çıxar M1 kvadratı J. M1 kvadratı J-lər gedir, bərabərdir. Bunu silir. Buradan yazıram. Aha, T bərabərdir. Məxrəcdə M1 üstə gələ M2, M1 kvadratı J, M1 kvadratı J getdi. Qalıb 2 dənə M1, M2J. 2, M1, M2J-yə. Baxın, və yaxud M1, M2, M1 üstə gələ M2, vuraq J. Bu da bizim digər hazır düsturumuz, gərilmə qüvvəsi üçün onun düsturumuzu özümü çıxartdıq. Tərbəmiz blokdan asılmış yüklər üçün dedi. İndi isə üfüqü müstəvidə olan yüklər üçün gərilmə qüvvəsi, təcilimiz, qüvvəmiz nəyə bərabərdir? Tutaq ki, bu bizim üfüqü müstəvimiz. Burada M1 kütləli cisim sapla bağlanıb burada. M2 kütləli cisim müəyyən F qüvvəsi ilə dartılır. Burada yaranan T gərilmə qüvvəsi yaranır, düzdür. Ana düsturumuz dedi, F bərabərdir MA-ya. Aha, F qüvvəsi, uşaqlı F qüvvəsinə dartılarca, F qüvvəsi bu iki cismə birlikdə təsir edir, düzdür. Onu F üçün yazsaq, F bərabərdir M1 üstə gəl M2A-ya. Uşaqlar, hər iki cisim eyni təcil alır. Çünki eyni zaman anında M2 kütləli cisim nə qədər yer dəyişimi edirsə, M1 kütləli cisim eyni qədər yer dəyişimi edəcəkdir. Çünki ip uzanmayan və çəkisizdir, düzdür. Onda təcillər hər iki cisim üçün eyni olacaqdır. T gərilmə qüvvəsi üçün yazsaq, baxın, bunu görmürük. T gərilmə qüvvəsi sadəcə, baxın, M1 kütləli cismə tətbiq olunur, düzdür. Onda T üçün T bərabərdir M1A olacaqdır. Buradan biz təcili də tapa bilərik. A bərabərdir T bölünsün M1-ə. Və yaxud da F qüvvəsini tapa bilərik. F bərabərdir
M1 üstə gəl M2 A-nın yerinə bu ifadəni yazsa, T bölək M1 və yaxud M1 üstə gəl M2 bölək M1 vuraq T şəklindədir. Bu da bizim digər hazır düsturumuz. Sonra tormozlanan cisim üçün tormoz yolu, tormoz müddəti. Yəni onları da deyək. Tormozlanan cisim üçün tormoz yolumuz S bərabərdir. Gəlin bunu çıxardım elə. Tormozlanan cisim üçün uşaqlar, yer dəyişməmiz S bərabərdir nə idi? V0 kvadratı çıxaq, V kvadratı bölünsün 2 aydı, düzdür. F bərabər idi MA-ya. Gəlin buradan A-nı tapaq. A bərabərdir F bölünsün M-ə və burada yerini yazsaq. Bərabərdir. Uşaqlar, tormozlanan cisim üçün son sürət 0-a bərabərdir. Çünki dayanır, tormozlanaraq dayanır. Ondan V 0-a bərabərdir. Onu S bərabərdir. V 0 kvadratı bölünsün 2 aya. Düzdür. A-nın yerinə bu ifadəni yazsa, V 0 kvadratı bölə 2 vuraq F bölünsün M-ə. Bu da bərabər. M çıxır yuxarı. Onda M V 0 kvadratı bölünsün 2 F. Tormozlanan cisim üçün qüvvə üfüqi səthdə yanının sürtünmə qüvvəsi hesablanır. Ona görə də tormoz yolumuz MV0 kvadratı bölünsün 2F sürtünmə şəklində olacaq. Tormoz müddəti də eyni. Tormozlanan cisim üçün təcil nəyə bərabər? A bərabərdir. V0 çıxaq V bölünsün T. Düzdür. Desəniz ki, təcil axı A bərabərdir. V çıxaq V0 bölünsün T idi. Düzdür. Amma tormozlanan cisim üçün yavaşlayan hərəkət edir. Düzdür. Yavaşlayan hərəkət edirsə, təcil və sürət əks istiqamətdə idi. Onda təcilimiz mənfi olacaqdır. Təcil mənfi olduğundan tormozlanan cisim üçün bunların yerini dəyişirik, mənfini keçiririk bura, onda V0 çıxıb V şəklində olacaqdır. Aha, tormozlanan cisim üçün son sürəti 0-a bərabərdir. Onda A bərabər, burdan gəlin bir saniyə, tormoz müddəti lazımdır. T bərabərdir. T nəyə bərabərdir? V0 bölünsün A-ya. Bu da bərabərdir. V0 A-nın yerinə, baxın, F bölə M yazsaq. Bu da bərabərdir. M çıxa yuxarı. M V0 bölünsün F şəklində, F sürtünmə şəklində olur. Bu da bizim tormoz müddətimiz. Uşaqlar, bugünkü mövzumuz bu qədər. Növbəti videolarda görüşənədək.